Hörmətli Türkmenistan Prezidenti Serdar Gurbanguliyeviç Berdiməhəmmədov, hörmətli Türkiyə Prezidenti Recep Tayyip Erdoğan, əziz dostlar, bu il ikinci dəfə qardaş Türkmenistan'a səfər edirəm və yenidən burada olmaqdan çox məmnunam. Üçtərəfli zirvə görüşünün yüksək səviyyədə təşkilinə və qonaqpərvərliyə görə Prezident Serdar Berdiməhəmmədova təşəkkürümü bildirirəm. Türkmenistan'ın sabit ve dinamik inkişaf yoluyla ilerlenmesinin şahidi olmak, onun naliyetlerini görmek bizi sevindirir. Azerbaycan, Türkiye ve Türkmenistan birbiriyle etnik, dini, medeni kökler ve ortak menevi değerlerle sık bağlıdır. Biz haklı olarak halklarımızın zengin tarihi, medeni, irsi ve beşer sivilizasyasına verdiği büyük tövheleriyle gurur duyuyoruz. Azerbaycan'ın hem Türkiye hem de Türkmenistan'la siyasi alakaları yüksek seviyededir. Türkiye ile geçen yıl imzaladığımız Şuşa beyannamesi münasebetlerimizi strateji müttefiklik seviyesine çatdırmıştır. 2017-ci ildə Azərbaycan ilə Türkmənistan arasında strateji tərəfdaşlıq haqqında bəyannamə imzalanmışdır. Ölkələrimiz beynəlxalq təşkilatlar, o cümlədən BMT, İslam Əməkdaşlıq Təşkilatı, Türk Dövlətləri Təşkilatı, ATƏD və digər təşkilatlar çərçivəsində bir-birinə qarşılıqlı dəstək göstərir və əməkdaşlıq edir. Tarixi bağlar üzerinde kurulmuş münasibetlerimiz, ülkelerimiz arasında iqtisadiyyat, ticaret, nəqliyyat, logistika ve diğer sahalarda əməkdaşlığın inkişafı için imkanlar yaradı. 2022-ci ilin yanvar-oktyabr aylarında Azerbaycan'ın Türkiye ile ticaret dövriyesi 45% artarak 5 milyard dolara çatmıştır. Azerbaycan'dan Türkiye iqtisadiyyatına 20 milyard dolara yakın, Türkiye'den Azerbaycan iqtisadiyyatına ise 14 milyard dolara yakın sermaye yatırılmıştır. Bu yıl Türkmenistan'la ticaret dövriyesi 5 dəfə artmıştır. Bu rekord göstericidir. Azerbaycan, Türkiye ve Türkmenistan nəqliyyat logistika sahəsində büyük uğurlara imza atmıştır. Ölkelerimiz tarafından birçok lahiler icra edilmiştir ki, bunlar da öz növbesinde nəqliyyat bağlantıları sayesinde emektaşlık için yeni imkanlar açır. Her üç ülkede bu sahaya koyulan sermayeler yeni, müasir infrastrukturun yaradılmasına hizmet etmiştir. Azerbaycan Şərq-Qərb ve Şimal-Canub nəqliyyat dəhlizlerinin fəal iştirakçısıdır ve öz ərazisində demiryolu, avtomobil nəqliyyatı ve hava nəqliyyatı ile bağlı olan bütün əsas layihələri icra etmiştir. Bunun nəticəsində Azerbaycan önemli transit ölkəsinə çevrilmiştir. 2022-ci ilin ilk 10 ayında Azerbaycan üzerinden geçen ümumi transit taşımalarının həcmi ötən ilin müvafiq dövrü ile müqayisədə 80%'dan çok artmıştır. Hazırda Zengezur dəhlizinin açılması ile fəal məşğulur. Zengezur dəhlizinin Azerbaycan ərazisindən geçen hissəsində aparılan işlerin demir yolu xətti üzrə 40%, avtomobil yolu üzrə 70% icra olunur. Bütün işler 2024-cü ildə tamamlanacak ve neticede yeni nəqliyyat dəhlizi yaranacak. Bakı Beynəlxalq Dəniz Ticaret Limanı ildə 15 milyon ton yük aşırma qabiliyyətinə malikdir ve bu həcmin 25 milyon tona çatdırılması için vəsaitin ayrılması nəzərdə tutulur. Keçən il Xəzər dənizi sahilində yerləşən Ələt Azad İqtisadi Zonasının təməli qoyuldu və orada artıq ilk rezidentlər yerləşir.
Türkiye ve Türkmenistan'dan olan şirketleri bu zonanın imkanlarından faydalanmaya davet edirik. 2017-ci ildə əziz qardaşım Rəcəb Tayyip Erdoğanla bərabər Bakı-Tbilisi-Kars dəmir yolunun açılışını etdik. Bu layihəyə əlavə 100 milyon dollardan çox sərmayə qoyulacaq və onun ötürücülük qabiliyyəti hazır ki 1 milyondan 5 milyon tona çatdırılacaq. Azərbaycan 50-dən çox yük gəmisi ilə Xəzər dənizində ən böyük ticarət donanmasına malikdir. 2013-cü ildə istismara verilmiş Bakı gəmi qayırma zavodu hazırda tam gücü ilə işləyir. Bu zavodda istənilən növ gəmilər inşa edilə bilər. Azərbaycan 18 yük təyyarəsi ilə regionumuzda ən böyük mülki hava yük donanmalarından birinə malikdir. Növbəti 10 il ərzində yük donanmamıza daha 9 təyyarənin əlavə edilməsi nəzərdə tutulmuşdur. Hazırda Azərbaycanda 8 beynəlxalq havalimanı fəaliyyət göstərir. İşğaldan azad olunmuş ərazilərdə inşa edilmiş Füzuli və Zəngilan havalimanlarının açılışında Türkiyə Prezidenti əziz qardaşım Rəcəb Tayyip Erdoğan iştirak etmişdir. 2024-cü ildə işğaldan azad olunmuş Laçında ölkəmizin sayca 9-cu beynəlxalq havalimanının açılması nəzərdə tutulur. 2020-ci ilin sonunda 44 günlük vətən müharibəsində əldə edilmiş zəfər nəticəsində torpaqlarımız Ermənistanın 30 illik işğalından azad edildi. Qarabağ münaqişəsi həll edildi və bu qələbə regionda yeni nəqliyyat kommunikasiya layihələri üçün əlverişli imkan yaratdı. Hazırda dünyada yeni çağırışlar və təhdidlər var və bu səbəbdən digər sahələrlə yanaşı ölkələrimiz arasında təhlükəsizlik, müdafiə, müdafiə sənayesi kimi sahələrdə də əməkdaşlığın genişləndirilməsi böyük önəm daşıyır. Bir daha Azərbaycan-Türkiyə-Türkmənistan üçtərəfli formatında görüşün önəmini vurgulamaq istərdim. Ümid edirəm ki, belə görüşlər bundan sonra müntəzəm olaraq keçiriləcək və qardaş ölkələrimiz arasında münasibətlərin daha da inkişaf etməsinə böyük töhfə verəcək.